qonşusu ilə əl bir olaraq tanışını meşədə qətlə yetirib bastırdılar. Mən 3 dənə udar qoydum ona. Xəsarət nəyinə yetirilib? Tamah məqsədi ilə qəsdən adam öldürməkdə təqsirli bilinən Elbrus Abdullayev və Şahin İmamovun cinayət işi. O pulu necə bilmirsən ki, necənin elində pul var? Bilmirəm. Gedib qapını açıb pulu gətirdi, 5500 manatı. Puldan başqa əşya götürmüsən? Ceyhun Həmidovun təqdimatında, kriminalda, cümə axşamı, gecə yarısında.